Ötən il ərzində velosipedçilərin vurulması ilə nəticələnən yol qəzalarının sayı ciddi narahatlıq doğurur. Baş Dövlət Yol Polisi İdarəsinin açıqladığı statistikada bu növ qəzaların ağırlıq dərəcəsinin kifayət qədər yüksək olduğu göstərilir. Bəs ekoloji təmiz, sağlamlığa xeyri olan velosipedlər niyə təhlükəsi açır? Ötən il velosipedçilərin vurulması ilə nəticələnən 29 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 16 nəfər ölüb, 15 nəfər isə xəsarət alıb. Velosipedçilərin iştirakı ilə baş verən yol qəzalarının əsas səbəblərindən biri bu tip nəqliyyat vasitələrindən istifadə zamanı təhlükəsizlik qaydalarına riayət edilməməsi göstərilir. Hardan gəldi sürürlər? Düzgün sürmürlər. Yol hərəkətin qaydalarını pozurlar da. Sürücülər də yol verir, onlar da gərək diqqət olmalıdır, sürücülər də diqqət olmalıdır. O demək deyil ki, elə sürücü diqqət olmalıdır, onlar yox. Bizim yollarımıza çıxdılar, ona görə hadisələr olur. Sağa sola baxmırlar ki. Yollarını da elə bilir. Bəs velosiped sürücülərini buna nə vadar edir? Velosipedi gündəlik həyatında əsas nəqliyyat vasitəsi kimi istifadə edən Nurlan İslamov deyir ki, velosipedçilər yolun hərəkət istiqamətinə çıxmağa məcbur qalırlar. Evdən işlərə və gedib gəlmək üçün elə bir zolaqlar yoxdur. Sadəcə mərkəzdə bəzi müəyyən bir kilometr yol var, o da bizə bəs eləmir. Məcbur qalıb yolla hərəkət edirik. Səkinlə də hərəkət eləmək də bizə uyğun deyil. Yəni, səkilərin hündürlüyü də ən az 30 santı var, orada da hər dəfə düşüb qalxmaq olmur. Yəni, səkidə piyadalarla, yolda isə sürücülərlə problem yaşayırıq. Ekoloji təmiz olduğundan son dövrlər velosipeddən istifadəyə maraq artıb. Daha çoxsa kuryer fəaliyyətində istifadə olunur. Ekspertlər deyirlər ki, maraq çox olsa da nəqliyyat vasitəsindən istifadə qaydaları haqda məlumatlılıq azdır. Bu isə velosipedlərin iştirakı ilə bağlı baş verən qəzaların sayına öz təsirini göstərir. Amma səbəblər bununla kifayətlənmir. Mütəxəssislər velosiped sürücülərinin bu istiqamətdə imkanlarının yetərli olmadığı qənaətindədirlər. İnsanlar var ki, böyük bir məsafəni velosipedlə qət etmək gücündədir. Hətta bazarlığa gedə bilir velosipedlə, uzaq məsafəyə. Amma bunun üçün şərait olmadığına görə özünü riskə atmaq istəmir. Yol şəbəkəsi və s. məsələlər müəyyən problemlər yaradır. Dünyanın heç bir yerində belə bir hal yoxdur ki, piyada səkilərini kəsib orada velosiped zolağı tiksinlər. Çünki Bakı Nəqliyyat Agentliyinin özünün əsas şüarı odur ki, səki piyadalar üçündür. Mən şəxsən baxıram, heç oradan istifadə edən də yoxdur. Boş bir layihə kimi icra olundu. Bakı Nəqliyyat Agentliyindən isə deyilir ki, velosiped nəqliyyatı yeni anlayışdır və sürücülər bu barədə tam məlumatlı deyil. Sürücülərin bu istiqamətdə təcrübələri artdıqca velosiped zolaqları yolun hərəkət hissəsi hesabına da salınacaq. O ki, qaldı hazırda sürücülərin narazı qoyan velosiped zolaqlarının azlığına aidiyyəti qurumundan bununla bağlı işlərin davam etdiyi bildirildi. İlkin mərhələdə 2027-ci ilə kimi, yəni Bakı şəhərində ümumi nəqliyyat, velosiped nəqliyyat şəbəkəsinin 63,5 kilometrə, 2040-cı ilə kimi isə, yəni sonraki mərhələdə isə ümumi nəqliyyat şəbəkəsinin, velosiped nəqliyyat şəbəkəsinin 251,2 kilometrə çatdırılması planlaşdırılır. Hal-hazırda isə əsasən Bakı şəhərinin mərkəzi hissəsini və bulvar arasını əhatə edən 7,5 kilometr uzunluğunda velosiped yollarının salınması istiqamətində işlər davam etdirilir. Yolun artıq 1700 metri hazırdır və 650 metr yolun hazırlanması istiqaməti artıq yekunlaşdırmaq üzrədir. Bundan başqa paralel olaraq Mərdəkan-Şüvəlan yolunda 8,2 kilometr uzunluğunda velosiped yolları layihələndirilmişdir ki, hazırda həmin velosiped yollarının salınması istiqamətində işlər aparılır. Həmin yolunda artıq 6 kilometr hissəsi demək olar ki, istifadəyə hazırdır. Görünür, işlərin tam yekunlaşması hələ bir müddət zaman alacaq. O vaxta qədərsə xoşagəlməz halların qarşısını almaq məqsədi ilə əməl edilməli olan qaydalar var. Yolun küçənin hərəkət hissəsinin kənarı və ya yol çini ilə hərəkət etməli, idarə etməyə mani olan yük və ya sərnişin daşımamalı, velosiped isə texniki cəhətdən saz və lazımınca təchiz edilmiş olmalıdır. Bununla yanaşı velosipedçilər təhlükəsiz təbliğələrindən istifadə etməli, yol hərəkəti qaydalarını bilməli və yerinə yetirməli, xüsusilə sutkanın qaranlıq vaxtı yaxud məhdud görünmə şəraitində digər hərəkət iştirakçılarının onları aydın edə bilmələri üçün tədbirlər görməli, özlərinə və başqalarına təhlükə yaratmamalıdırlar. Hər halda velosipedçilərin yol hərəkətinin ən müdafiəsiz iştirakçılarından biri olduğunu nəzərə alsaq, avtomobil sürücülərinin də onlara münasibətdə diqqətli olmaları mütləqdir. Nərgiz Elmanqızı, Röyal Muğanoğlu, Cavad Qədirov, ARB Xəbər.